Bakı və Abşeron ərazisində 3 fərqli nöqtədə kənddən şəhərə yarmarkası keçirilir. Belə ki, Kənd Təsərrüfat Nazirliyinin tabeliyindəki Aqrar Tədarük və Təhsizat Açıq Səhmdar Cəmiyyəti tərəfindən təşkil olunmuş kənddən şəhərə yarmarkasında əvvəlcədən qeydiyyatdan keçmiş fermerlər kənd təsərrüfatı məhsullarını münasib qiymətlərlə satışa çıxarıblar. Üç ünvanda fəaliyyət göstərir. Hal-hazırda olduğumuz ünvan Nərmanov rayonunda yerləşən Gənclik Metro Stansiyasının yaxınlığındadır. Digər ünvanlar isə Binəqədi rayonunda, Süleyman Sani Axundov küçəsi 5B ünvanında və İnqilab kənd tətrin yanında və Xırdalan şəhərində Heydərəliyev prospekti 41A ünvanında fəaliyyət göstərir. Ümumilikdə 3 yarmarkada 100-dən artıq fermer öz məhsullarını satışa çıxarılıb və 50-yə yaxın çeşiddə kənd təsərrüfatı və qida məhsulları yarmarkalarda satışa çıxarılıb. Yarmarkada sizin də müşahidə etdiyiniz kimi karantin rejiminin tələblərinə uyğun olaraq bütün qaydalara riayət olunur və dezinfeksiya məsələləri, sosial məsafənin qorunması məsələlərinə ciddi nəzarət olunur və bu məhsulların hamısı Qida Təhlükəsizliyi Agentliyi tərəfindən yoxlanılmış, hamısına sertifikat verilmiş məhsullardır. Eyni zamanda yarmarka ərazisində Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun səyyar laboratoriyası da fəaliyyət göstərir. Yəni, vətəndaşlar istədikləri məhsulları aldıqdan sonra onu təkrar yoxlanışdan keçirib, keyfiyyəti ilə təkrar tanış ola bilərlər. Yarmarkanın yaradılmasında isə məqsəd vətəndaşların, paytaxt sakinlərinin yerli və təbii məhsullara olan tələbatını ödəməkdir. Nə gətirmisiniz? Meyvələrdən pomidor, xiyar, alma, armud. Qiymətlər necədir? Qiymətlər də çox bahadır, normal qiymətlərdir. Əsasən bal və bal məhsullarıdır. Hər çeşiddə ballarımız var. May balımız var, cökə balı var, meşə balı var. Bu da dağ çiçəklərindən süzülmüş ballardır. Xüsusi pətəklərim də var, belə, həm çiçək balında var pətək, həm də meşə balından var. Bu, qiymətlər də vallahi, yəni alıcıların zövqünə uyğun çalışırıq ki, qiymətləri məsələn normallaşdıraq. Məsələn ki, bazar qiymətlərinə nisbətən burada məsələn ki, biz endirim 3 manat, 4 manat, 5 manat, məsələn ki, elə ballar ki, 7-8 manatı endirim eləyirik və çalışırıq ki, alıcılar razı qalsınlar bizdən. Onu da qeyd edək ki, yarmarka həftənin şənbə və bazar günləri səhər saat 9:30-dan 19:00-a qədər davam edəcək.